Salam əziz tələbələr, bugün biz sizdən biologiya dərsindən biosferdə enerji çevrilmələri, quru və okean sahəsini biokütləsi haqqında danışasıyıq. Dərsimizin planı biosferdə enerji çevrilmələri, biosfenozlar, quru və okean sahəsinin biokütləsi, torpağın biokütləsi, okeanın biokütləsi haqqında olacaq. Biosfer yer kürəsində ən iri ekoloji sistemdir. Biz bunu keçən dərsimizdə öyrənmişdik. Və bilirik ki, heyvanlar, bitkilər, mikroorqanizmlər toplusu kimi başa düşülür. Biosferdəki canlıların əsasını elementar kimyəvi tərkibi, kütləsi və enerjisinin miqdarca ifadə edildiyi canlı maddə anlayışı tutur. Enerjini toplayan və saxlayan canlı maddənin müntəzəm olaraq yenidən yaradılması biosferin ən vacib funksiyasıdır. Hamısı birlikdə götürülən canlı orqanizmlər günəş enerjisini toplayırlar və yerin kimyəvi enerjisinə transformasiya edirlər. Biosferdə illik məhsuldarlıq quru çəki hesabı ilə təxminən 176,7·10^9 ton təşkil edir. Bu qədər məhsulun sintezi üçün trilyon kilojoullarla enerji sərf olunur. Yerdə olan canlı maddə biosferin kimyəvi proseslərini əhatə edir və onu yenidən qurur. Bu zaman enerji həm udulur, həm də ayrılır. Yerdə enerji balansı müxtəlif mənbələr hesabına tənzimlənir. Bu, əsasən günəş enerjisi birinci növbədə və radioaktiv enerjidir. Həyatın əmələ gəlməsinin ilk dövrlərində radioaktiv enerji indikindən 18 dəfə çox olmuşdur. Hal-hazırda biosferin əsas enerji mənbəyi təbii ki, günəşdir. Günəş enerjisinin maddələr dövranının baş verməsində əvəzsiz rolu var. Yer səthinə düşən günəş enerjisinin 58% torpaq və atmosfer tərəfindən udulur, 42% isə atmosferə və kosmosa əks olunur. Yer səthində udulan enerjinin bir hissəsi yer tərəfindən şualandırılır, bir hissəsi dünya okeanı tərəfindən buxarlandırılır, az bir hissəsi isə xlorofilli canlılar və canlılar üzüm maddələr sintez olunmasında iştirak edir. Bir qrup canlılar əsasən bitkilər, günəş enerjisini biosferin enerji dövranına qoşmuş olur. Bilgi yaşamağa uyğunlaşmış canlı orqanizmlər toplusu biosfenozlar əmələ gətirir. Biosfenoz və oradakı canlıların yaşayış mühiti bir ekoloji sistemdir. Buna başqa sözlə biogeosfenoz da deyirlər. Biosfenoz Yunan dilində ümumi həyat deməkdir. Müəyyən abiotik mühit məkanında yaşayan və bir-biri ilə müxtəlif əlaqələr quran bütün canlı orqanizmlərin məcmusudur. Bura bütün avtotrof orqanizmlər olan bitkilər və heterotrof orqanizmlər olan canlılar, yəni məməlilər, cücülər, sürünənlər, quşlar, balıqlar aiddirlər. Biotop şəklində yayılmış bütün canlılar, müxtəlif növlər və hər bir növü təşkil edən fərdlər təbii qrupların biosfenozlarını əmələ gətirir. Biosfenoz sözünü ilk dəfə olaraq elmə 1877-ci ildə Alman alimi Karl August Möbius daxil etmişdir. Qidalanmasına görə biosfenozlar 3 qrupa ayrılır. Birinci yerdə produsentlər durur, bura bitkilər aləmə aiddir. İkinci yerdə konsumentlər durur, bura heyvanlara aiddir. Və nəhayət redüsentlər ki, bura bakteriyalar, bəzi göbələklər daxildir. Produsent sözü latın dilində törədən, yaradan deməkdir. Fotosintez yaxud xemosintez yoluyla qeyri-üzüm maddələrdən üzüm maddə hazırlayan orqanizmlərdir. Yəni, avtotrof qidalanan orqanizmlərdir. Maddələrin biogen dövriyyəsində birinci səviyyəni təşkil edirlər. İstər quru, istərsə də su övzələrinin əsas produsenti bitkilərdir. Bitkilər günəşdən gələn enerjini toplayırlar və qeyri-üzüm maddələri üzüm maddələrə çevirirlər. Konsumentlər hazır üzüm maddələrlə qidalanan orqanizmlərdir. Bütün konsumentlər heterotrofdular və birincili, ikinci və üçüncü qrup konsumentlər vardır. Birinci qrup konsumentlərə ot yiyən heyvanlar, ikinci qrup konsumentlərə ot yiyən heyvanlarla qidalananlar, üçüncü qrup konsumentlərə isə artıq ot yiyən heyvanlarla qidalananlar aiddir. Yəni, istənilən halda ikinci və üçüncü qrup konsumentlər yırtıcı heyvanlardır. Redüsentlər ölü heyvan və bitki qalıqları ilə qidalanırlar və onları minerallaşdırırlar.
Daha doğrusu desek, onları prodüsentlerin mənimsəyə biləcəkləri şəklə qədər parçalayırlar. Adətən rezüsentlərə saprofit yolundan qidalanan bakteriyalar, göbələklər, bəzi heyvanlar, məsələn, soğulcan, peyin böcəyi, məzar böcəyi aiddir. Rezüsentlərə konsument adlanan bütün canlıları aid edəmək olar əslində, çünki onların həyat fəaliyyəti nəticəsində üzvi maddələrin mirallaşması baş verir. Amma daha çox rezüsentlərə saprofit bakteriyaları və göbələkləri aid edirlər, xüsusilə də qıcqırma və çürümə bakteriyalarını və göbələklərini. Rezüsentlər qida zəncirində hər bir həlqədən sonra təkrar olunurlar. Mikroorqanizmlər, yəni göbələklər, bakteriyalar, prodüsent və konsumentləri parçalayaraq qidalanırlar. Təbiətdə daim bioloji dövran baş verir, yəni bitki, heyvan və mikroorqanizm dövranı. Başqa sözlə desək, ot yiyən heyvanlar bitkilərlə, yırtıcı heyvanlar isə ot yiyən heyvanlarla qidalanırlar. Sonradan bu canlılar məhv olaraq mikroorqanizmlər tərəfindən parçalanır, torpağa qarışır və yenidən bioloji dövrana qayıdırlar. Biz qida zənciri haqqında keçən dərsimizdə kiçik də olsa danışmışdıq. Yenidən eyni mövzuya qayıtmaq istəyirəm. Çünki artıq prodüsentlə konsumentlərin arasındakı fərqi görəsiz deyə. Bilirdik ki, fotosintez nəticəsində qeyri-üzvi maddələrdən üzvi maddələr sintez edirlər, yaşıl bitkilər. Yəni, avtotrof qidalanan orqanizmlər, fotosintez edici orqanizmlər bu prosesdə öz bədənlərində qeyri-üzvi maddələrdən üzvi maddələr sintez edirlər və bu zaman oksigen qazı əmələ gəlir. Birinci yerdə məhz prodüsentlər, ikinci yerdə birincili konsumentlər, yəni ot yiyənlər, üçüncü yerdə ikincili konsumentlər, yəni ot yiyənlərlə qidalananlar. Və beləliklə onlarla qidalananlar və nəhayət ən yuxarı pillədə yırtıcı heyvanlar durur. Və qida zəncirinin ilk pilləsində prodüsentlər, yəni fotosintez edici bitkilər, yuxarı pilləsində isə yırtıcı heyvanlar durur. Quru və okean sahəsini biokütləsi haqqında danışmaqdan ötürü birinci növbədə ekosistemlərin biokütlələri haqqında danışmaq istəyirəm. Hər ekosistemin özünə məxsus biokütləsi var. Biz bunu bilirik. Çünki bizə əhatə edən təbiət, ona əmələ gətirən cansız və canlıların təsadüfü yığımından ibarət deyil. O, üzvi aləmin təkamülü prosesində formalaşmış və davamlı olaraq mütəşəkkil ekoloji sistemlər əmələ gətirmişdir. Bu ekoloji sistemlərin növündən asılı olaraq orada yaşayan canlılar miqdarına və növ müxtəlifliyinə görə bir-birindən fərqlənirlər. Quru sahəsinin bir kütləsi qütblərdən ekvatora doğru yaxınlaşdıqca artır. Quruda növ sayına görə heyvanlar çox olsa da bir kütlə etibarilə bitkilər üstünlük təşkil edirlər. Canlıların ən böyük sıxlığı və müxtəlifliyi rütubətli tropik meşələrdədir. Quruda bir kütlənin miqdarı şaquli zonallıq baxımından dəyişir. Dağların zirvələrinə doğru qalxdıqca bir kütlə azalmağa doğru gedir. Yəni, birinci yerdə tropik meşələr, yuxarı qalxdıqca qarışıq meşə, daha sonra tayqa meşəsi, alp çəmənlikləri və nəhayət qarlı ərazilərdə canlı orqanizmlərin, xüsusilə də bitkilərin miqdarı azalmış olur. Torpağın biokütləsi, yerin bitkilərlə zəngin üst və mümit qatı torpaqdır. Bunu bilirik. Və torpaq müxtəlif canlı orqanizmlərlə dolu biogeosenozdur. Torpaqda biosferin maddələr dövranı ilə əlaqədar müxtəlif biokimyəvi proseslər gedir. Torpağın növündən asılı olaraq orada olan biokütlənin miqdarı da fərqli olur. Ekvatorda torpağın qalınlığı və biokütləsi daha çoxdur. Torpaq biokütləsində torpaq və torpaqaltı suxurlarda yaruslarla yerləşmiş ağac, kol və ot bitkilərinin kökləri, torpaq əmələ gəlmədə əvəzsiz rol oynayan qurtlar, cücülər, onların sürfələri
müxtəlif göbələklər, bakteriyalar tutur. Torpaqda qazlar mübadiləsinin gedişi gecə və gündüzün növbələşməsi ilə əlaqədar olaraq dəyişir. Gecələr soyuyub sıxlaşmış qazlar torpağa daxil olur. Gündüzlər isə karbon qazı, amonyak, hidrogen sulfit kimi qazlar torpaqdan xaric olur və atmosferə qayıdır. Yer səthinin 2/3 hissəsini Dünya okeanı təşkil edir və Dünya okeanı canlıların ilk beşi hesab edilir. Dünya okeanı milyon illər ərzində özündə yaratdığı üzvi aləmin mövcudluğuna indi də imkan yaradır. Okeanda üzvi aləmlə qeyri-üzvi aləmin qarşılıqlı əlaqəsi sayəsində bütün biokimyəvi proseslərin, yəni bura parçalanma hadisələri, iqlimin formalaşması və s. aiddir, bütün biokimyəvi proseslərin gedişi baş verir. Okean suyu üçün həyat, okean suyu həyat üçün ən əlverişli mühitdir. Yaşıl yosunların yayıldığı üst qatda 100 metrə qədər dərinlikdə fotosintez prosesi daha intensiv gedir. Yer kürəsində gedən fotosintezin 73 hissəsi okeanda baş verir. Burada günəş enerjisinin 0-4%-dən istifadə olunmuş olur. Okeanda orqanizmlər sahil boyu plankton və dip sıxlaşmaları əmələ gətirirlər. Yəni, üç cür sıxlaşmalar var. Sahil, plankton və dip. Əsasən, yosunların əmələ gətirdiyi plankton heyvanların qidalanmasında əsas rol oynayır. Sərbəst üzən kiçik heyvanlar da planktonlara aiddir. Planktonlara aid olan heyvanlar zooplanktonlar, bitkilər isə fitoplanktonlar adlanır. Dibdə yaşayan orqanizmləri isə bentos orqanizmlərdir ki, bura qırmızı və qonur yosunlar, anadontalar, inci və ilbizlər daxildir. Plankton yunanca gəzinmə anlamına gəlir və suyun dibində gördüyünüz bu kiçik mikroorqanizmlər planktonlar. Dedik ki, planktonlar, zooplanktonlar heyvanlara, fitoplanktonlar isə bitkilərə aid. Gördükləriniz zooplanktonlardır. Weed-drifting animals are called zooplankton. Bunlar zooplanktonlardı. The most common animals here are copepods and krill. Kiçik mikroskopik heyvanlar. You could search the world over, but you'd never find a place more diverse than my childhood home. A teaspoon of seawater can contain more than a million living creatures. It can be a pretty tough existence, though. Trillions are born here, but only a few make it to adulthood. Epic battles between carnivores like these are just one way to get food. It would rise up from the depths to feed on this sun-powered feast. This daily migration day, I'd return to the darkness where I'd join my bizarre companions. Bir damcı suyun içerisinde olan planktonları gördük. Butterfly mollusk that eats its next of kin. Sənayenin inkişafı nəticəsində dünya okeanının çirkləndirilməsi, meşələrin müxtəlif səbəblərdən azalması, torpaq eroziyalarının baş verməsi təhlükələr yaradır. Meşələr və otlaqların məhv edilməsi bu qədər davam eləyərsə və onlar bərpa olunmazsa, əhalinin qida problemi təhlükəsi artacaq. Bu yüzillikdə əhalinin normal yaşaması üçün planetin bioloji sərvətlərindən istifadə qaydalarında yol verilmiş səhvlər aradan qaldırılmalıdır. Bu, heç də təbii sərvətlərdən ifadəni dayandırmaq demək deyil. Yəni, mümkün qədər planetimizi qorumalıyıq. Dərsimiz bu qədər uşaqlar. Dinlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, özünüzə yaxşı baxın.